Biz idman haberleriyle buraxılışımıza devam edirik. Deməli, Beynəlxalq Gənclər Günü münasibətilə gənc müəllimlər arasında şahmat üzrə Muxtar Respublika birinciliyi olub. Naxçıvan Şəhər Şahmat Mərkəzində baş tutan yarış Şahmat Federasiyası Gənclər və İdman Təhsil Nazirlikləri və Gənclər Fondunun birgə təşkilatçılığı ilə reallaşıb. Görüş başlamadan öncə çıxış edənlər iştirakçılara uğurlar arzulayıblar. Gənc müəllimlərin asudə vaxtlarını səmərəli təşkil etmək məqsədi daşıyan birincilikdə 46 şahmatçı qalib olmaq uğrunda mübarizə aparıb. İsveçrə sistemi ilə 7 turdan ibarət olan yarışın nəticələrinə əsasən kişilər arasında Əli Hüseynzadə 1-ci, Tural Zeynalov 2-ci, Samir Hüseynov isə 3-cü yerin sahibi olub. Xanlar arasında qaliblərə gəlincə Lamiya Məmmədova bütün rəqiblərinə qalib gələrək yarışı 1-ci pillədə tamamlayıb. Fəridə Şükürova 2-ci, Nərmin İsmayılova isə 3-cü yerdə qərarlaşıb. Sonda yer tutan şahmatçılara diplomlar və hədiyyələr təqdim olunub. Əli Məmmədov, İlqar Məhərrəmov, xəbərlər.